43 saylı Sumqayıt 2-ci seçki dairəsindən namizəd Anar İsfəndiyaroğlu Hüseynov. 1981-ci il iyulun 24-də Qərbi Azərbaycanın Ağbaba mahalında anadan olub. 1998-ci ildə orta məktəbi, 2002-ci ildə Azərbaycan Dövlət Pedagoji Universitetinin tarix fakültəsini fərqlənmə ilə və 2-ci ali təhsil olaraq Qərbi Kaspinin Universitetinin Politologiya fakültəsini bitirib. 2002-2003-cü illərdə daxili qoşunlarda hərbi xidmətdə olmuşdur. 2003-cü ildən tarix müəllimi işləyir. 2005-ci ildən ASS Risk şirkətinin mühafizə xidməti rəisi, 2009-cu ildən Riyad Mühafizə Xidmətinin Sumqayıt Şəhər Şöbəsi üzrə rəis müavini, 2018-ci ildə ALOV Mühafizə Xidmətinin Saray Şöbəsinin rəisi işləyir. Vətən Mühafizə Xidmətinin Sumqayıt Şəhər Regional İdarəsinin rəis müavini işləyir. Tarix Araşdırmalar Qurumunun həmtəsisidir, 30-dan artıq elmi və publisistik məqalə müəllifidir. Dövlətçilik ilə bağlı 8 kitabda, müxtəlif qazet və jurnallarda, müxtəlif səviyyədə məqalələri çap olunub. 2 kitab müəllifidir. İlin ziyalısı media mükafatı Azərbaycan bayrağı diplomu ilə təltif olunmuşdur. Bizim Liziya redaksiya heyətinin fəxri üzvüdür. ARIS təşkilatı sertifikatı ilə təltif olunmuşdur. Xeyriyyətçilik fəaliyyəti ilə məşğuldur. Müxtəlif psixoloji kurslar keçmişdir. Kütləvi informasiya vasitəsində və televiziya kanallarında Azərbaycan dövlətçilik tarixi ilə bağlı çıxışlar etmişdir. Azərbaycan Respublikası Şəhid Ailələrinin Sosial Dəstək İctimai Birliyinin Sumqayıt şəhəri üzrə sədri, Azərbaycan Yazıçılar Birliyinin üzvü, Info 12 ASTV-nin baş redaktoru, Şərəf Media Mükafatı laureatçısı, Zəfər Fəxri diplomu, Qızıl Qələm Media Mükafat laureatçısı Hacı Zeynalabdin Tağıyev Ali Media Mükafatçısıdır. Azad Azərbaycan televiziya kanalında yayımlanan Qarabağ salnaməsi verilişində Azərbaycanın tarixi həqiqətlərini dünyaya çatdırılmasında yaxından iştirak edir. Ailəlidir. 3 övladı var. Hal-hazırda Haqq Ədalət Partiyasının Sumqayıt Regional Mərkəzinin rəhbəridir. 43 saylı Sumqayıt 2-ci seçki dairəsində namizəd olan Anar Hüseynova hər birimiz gözəl tanıyırıq. Çünki Anar müəllim bizim Sumqayıtımızın sayılıb seçilən ziyalılarındandır. Biz siyasi sferadan baxanda ilk növbədə Anar müəllim bizim ancaq xəyalımıza gəlir. Tarixçi deyəndə biz yalnız Anar müəllimə gözümüzə qarşısına gətirir ki, bəli, bizim Sumqayıtımızın bu cür belə bir ziyalısı var. Anar müəllim elə bir insandır ki, yəni o elə bir ziyalıdır ki, bütün sahələri daha gözəlidir. Həm gözəl pedagogdur, həm gözəl tarixçidir, gözəl siyasətçidir. Bəli, bugün bizim Sumqayıtımızı bu cür bir səs mütləq parlamentdə bizim səsimizi deməlidir. Çünki o Sumqayıtımızı sevir. O Sumqayıtları sevir. Özəl ziyalımızdır, gəncdir, potensiallıdır. Bilirəm ki, Anar müəllim parlamentdə Sumqayıtın səsini daha yüksəklərə qaldıracaq və öz seçicisinin problemlərini daha gözəl həll edəcəkdir. Respublikamızda yəni müstəqil zəfər çalandan sonra Respublikamızda ilk dəfə prezident seçkiləri keçirildi və prezident onun ətrafı belə qərara gəldi ki, yeni Azərbaycanın yeni parlamenti olmalıdır. Və bu cəhətdə növbədən kənar 7-ci çağırış elan olundu. Mən Anarı çoxdan tanıyıram, bir neçə illərdir. İlk öncə Anarın bələdiyyə seçkilərində getməsinə mən xeyir dua vermişəm və orada məsləhətçilərdən biri olmuşam. O vaxt Anar müəyyən səs topladı və artıq təcrübə topladı. Və bugün 43-cü dairədən namizədliyi verib. Orada namizədlər çoxdur. Hamısı bizim xalqın övladıdır. Hamısı bizim xalqımızın balasıdır. Heç birinə biz ikrayisi ilə yanaşmırıq. Düşmən kimi yanaşmırıq. Düzdür, bunlar burada rəqibdirlər. Yəni, mübarizə aparırlar. Biz gəlmişik analarımıza uğurlar arzu edirik. Anar müəllim haqqında bir neçə kəlmə demək istəyirəm ki, Anar müəllim doğrudan da əsl ziyalıdır və belə gənc ziyalıların irəli getməyinə, xalqın səsini Milli Məclisdə təmsil etməyə böyük ehtiyac var. Mən böyüklərə də böyük hörmətim var, amma belə pis çıxmasın 70 yaşında, nə 80 yaşında o yaşları keçmiş adamların orada oturmağı mənə elə gəlir ki, artıq bu düzgün deyil, gənclərə yol vermək lazımdır. Anar müəllim, bayaq dediniz, tarixçidir. Bir insan xalqını, dövlətini sevirsə, ilk öncə onun tarixini gözəl bilməlidir. Və Anar müəllim də elə bir insanlardan biridir.
Sizin dediyiniz kimi, mən bir dəfə Anar müəllim mənə zəng edir ki, Lüviyyə xanım haradasınız? Dedim, gəlirəm evə sarı. Gəldim ki, həyətdə maşın, Əlzaminin şəkilini, böyük bir şəkilini divara vurub oğlumuz, təzə binaya köçmüşdük. Bir ana üçün bundan gözəl təsəlli ola bilməz. Yəni, biz analar evlatlarımızı çalışırıq yaşatmağa, bizə dəstək olub kimsə bizlə bərabər yaşatanda, o bizə iki qat sevinç fərəhdir ki, yəni bizim yanımızda bugün kimsə var. O oğullardan mən birinci elə Anar müəllimi gördüm. Mən uğurlar arzulayıram. İnşallah inanırıq ki, siz seçiləcəksiniz. Yəni, devlətin sizin kimi oğullara ehtiyacı var. Anar müəllim Haqq Ədalət Partiyası tərəfindən namizədliyi sürülmüş 9 nəfərdən biridir. Həmin namizədlərdən biri öz namizədliyini geri götürüb. Onda müəyyən səbəblər oldu. Yəni, partiya Anar müəllimin arxasında durur. Yəni, layiqli 9 nəfərdən biridir. Yəni, 9 nəfər ən layiqli insanı partiya 120 nəfərdə verə bilərdi. 125 anda partiya hesab edir ki, bu seçkilər birinci dəfədir seçkiyə gedirik və 9 nəfər ən layiqli insanı Sumqayıtdan da Anar müəllimə verir partiya. Biz də partiya olaraq Anar müəllimin arxasında durmuşuq. Mən həb sədri Əli İnsanovun salamlarını məsciddən çatdırıram. Əli İnsanov özü gələ bilmədi. Yəni, mən onun səlahiyyətli nümayəndəsi kimi burada iştirak edirəm. Anar müəllim, sizə və partiyamıza uğurlar və hesab edirəm ki, bu parlament seçkilərində həqiqətən Azərbaycan xalqının layiqli uğurları, o cümlədən siz parlamentə düşəcəksiniz. Mən Anar müəllimə necə ki, 44 günlük müharibədə o cür fəallıq, vətənpərvərlik göstərib və şəhidlərimizin xatirəsini əbədləşdirmək, onların ailələrinin yanında olmaq, bu cür müqəddəs bir vəzifənin öhdəsindən layiqincə gəlib və yenə də gəlməkdədir. Anar müəllimə oradakı, o müharibədəki birliyin və burada toplaşan insanların, bayaq müəllim də gözəl vurguladı, 43 saylı ikinci deməli seçki dairəsindən olan vətəndaşlara səslənib, orada tanıdığımız insanlara və o insanları yenidən bir birlik ətrafında, yeni bir güc ətrafında, yəni birləşib bu dəfə də bir növbəti qələbəni qeyd eləməyi arzulayıram. Yəni bu da bir birlikdir, bu da bir qələbədir. 1 sentyabrda Allah qoysa Sumqayıt sakinləri öz tanıdıqları, bildikləri, özlərinə yaxın hesab etdikləri, yəni namizədə səs verməlidirlər ki, parlamentdə onların səsi olsun, onların sözü olsun. Yəni biz 1995-ci ildə Azərbaycan Respublikasının parlamentində ilk seçkilər keçirilib, ilk demokratik parlament seçkiləri və o müddətdən bugünə qədər biz çox arzulamışıq ki, doğrudan da xalqın, millətin içərisindən çıxan və onun sözün daim, xalqın sözün hər şeydən uca tutan, sözün əsl mənasında deməli, xalq içərisindən çıxıb xalqı təmsil edən şəxslər millət vəkili kimi parlamentdə təmsil olunsunlar. Və bugün həmin günlərdən biridir ki, biz o günü gözləyirik və Anar müəllim inşallah 1 sentyabrda insanlarımızın, Sumqayıt sakinlərinin fəal dəstəyi ilə biz Milli Məclisdə vəkil kimi inşallah görəcəyik. Yəni bizim əsas arzumuz odur ki, əsas istəyimiz odur ki, layiqli insanlar seçilsin və xalqımızı ən yüksək ali qanunverici orqanımız olan Milli Məclisdə təmsil eləsinlər. Anar müəllimə mən müəllim yox, mən oğlum demək istəyirəm. Çünki oğlum qədər inanın mənə əziz və yaxındır. Gözəl bir söz dediniz, o gözəl tarixçi, pedaqoq, ən əsası vətənpərvər balamızdır. Çünki mən Anarı indi tanımıram, illər öncə ilk tədbirimizi o bizim evdə aparmışdı. İlk tədbiri bizim evdə aparıb, ilk taciətinə çıxan jurnalı o təşkil eləmişdi. Bütün və mən hər zaman bütün şəhid məclisində sağıma baxanda Anarı, soluma baxanda Anarımı görmüşəm. Allah səni var eləsin. Sənin doğrudan da qanında Azərbaycan qanı axır. Çox sağ ol. Sən mənim necə balamsan, balam olaraq da qalacaqsan. Və hər zaman, keçən səfər bizə çağırmışlar yeni bir belə tədbirə. İnan Allaha, Ülviyyə ana ilə kimizə dedi ki, bizim içimizdə olan seçimimiz var. Anarla ilə Əli. Anar müəllimə uğurlar arzulayıram və şəhid analarını salamlayıram. Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə şifa versin, Allah Ali Baş Komandanımızı qorusun. Çünki bugün həqiqətən güclü Azərbaycanımız var və güclü Azərbaycanımıza da ziyalı, savadlı gənclər lazımdır. Cənab Prezidentin də qeyd elədiyi kimi. Biz də inanırıq ki, Anar müəllim
o gənclərdən, o ziyalılardandır, tarixçilərdəndir və inanırıq ki, bilirik ki, güvənirik ki, həqiqətən Sumqayıtın səsini Milli Məclisdə səsləndirəcək və Sumqayıt cəmaatına dəstək olacaq. Biz bu yolda Anar müəllimə uğurlar arzulayırıq və inşallah qalib gələr, bizim Milli Məclisimizin deputatı olar, millətimizin vəkili olar. Sadəcə burada o qədər yaxşı sözlər eşitdim ki, özümə də xoş oldu. Ana deyəndə ki, getmək istəyirsən, dedim, hə, mən də gedib orada iştirak etmək istəyərəm. Uğurlar arzulayıram, inşallah, inşallah xoş xəbərlər eşidərəm Qazaqda. Çox sağ olun. Anar müəllimin bugün Sumqayıtdan öz namizədliyini Milli Məclisə verməsi çox təqdirə layiqdir. Mən təbrik edirəm. Belə gənclərimizə həqiqətən sözü nəsil mənasında ehtiyac var. Onların parlamentdə təmsil olunmasına ehtiyac var. Çünki aparıcı qüvvələr gənclər olmalıdır. Bugün Azərbaycanımız bilirsiniz ki, 100% öz torpaqlarını artıq işğalçılardan azad edibdir, azad seçkilər keçirilir. Tarixində ilk dəfə Azərbaycan ərazisində bax belə bir seçki keçirilir. Bu, hər birimizin arzusudur. Burada şəhid ailələr iştirak edirlər, qarşınızda baş əyirəm. Həqiqətən sözün əsl mənasında şəhidlər bizim baş tacımızdır. O sözün əsl mənasında baş tacımızdır. Bizim ailədən də elə Anar müəllim də bilər, yəni bizim qohumlardan da, bizim nəsillərdən də çox şəhidlərimiz olub, elə 44 günlük vətən müharibəsində qazilərimiz var və biz, mən də sizi dəstəkləyirəm bir vətən müharibəsinin veteranı kimi, dostlarıma da tövsiyə edirəm, bütün Sumqayıtlılara da tövsiyə edirəm ki, Anar müəllimə səs versinlər, o gələcəyimizdir. Anar müəllim 2-ci dairədən Milli Məclisinə namizədliyini irəli sürüb, mən söz verirəm ki, həmin dairənin əhatə elədiyi mikrorayonlarda bütün qohum əqrəbələr arasında təbliğat aparacağım, bu işə girişəcəm və elə bilinən məqsədimizə nail olacaq. Təbrik edirəm, uğurlar arzulayıram. Arzu edirəm, Anar müəllimə hamı səs versin, bütün millətinə layiq deputat seçilsin. Arzu edirəm, bütün 9-cu mikrorayonun adamları hamısı Anar müəllimə səs versin. Anar müəllim layiqli evladdır, layiqli millət vəkili olacaq. Mən buna inanıram. O, bütün millətin qayğısını çəkəcək. Millətin vəkili olacaq. Öz vəkili yox. Vəkillər, millət vəkilləri çoxdur, ancaq bu millətin vəkili olacaq. İndi yenə kimi də həmişə sizə qayğısı olub, şəhid ailələrinə gəlib yoluxubdur. Bundan sonra da elə olacaq. Səsinizi layiqli övlada, Anar Hüseynova səs verin. Sizə təşəkkür edirəm, Allah sizi qorusun, Allah sizə can sağlığı deyirəm. Nə deyim, Anar müəllimə də uğurlar arz edirəm. Uğurlar, uğurlar, uğurlar. Sağ olun. Birinizi salamlayıram. Bütün şəhid analarının qarşısında baş əyirəm. Şəhidlərə də qurban, onların analarına da. Anarı deyib gəlmişsiniz, istəyib gəlmişsiniz. İnşallah Anar da sizi həmişə deyər. Zəhmət çəkib, vəziyyət çəkib gəlmişsiniz. Zəhmətinizi haqqı salam edin. Ağlı müəllim olaraq dedi ki, mən sağlıq ilə doğru görmək istəyirəm. Mənə də görüşlər keçirdik. O bizə ki, mənim deyil. Sadəcə olaraq, bu bizim birinci görüşümüzdür və ona nəzərdə çatdırması deyir ki, bu mərkəzdə bizdə 11 dəfə namizəd var. İlk dəfə mən belə bir görüş keçirəm, belə bir səviyyədə. Həm də sayılı seçilən insanlarla yerdə. Bizim bundan sonra iki görüşümüz var. Mənələ, ikinci görüşdə başqa bir sevən insanlar dəvət edəcək, üçüncü görüşdə də yekun edəcək. Onun əzərdə çatdırması deyəm ki, Allaha borcunu yerinə yetirməyən insan, anaya, atlaya, vətənə, xalqa da yerinə yetirilməz. Allaha şükür olsun ki, bizim gözə çoxadırmış, hər saniyə, hər ana görə Allaha borcunu şükür olsun. Şəhid analarımız var, qarşılandırırlar, başqa yerlərlərini vururlar. Mənim haqqımda heç nə sözlər deyirlər, ancaq belə bir söz deyirlər, belə deyirlər ki, vətəni sevmək imanlandır. Vətəni sevmək təmənnasız olmalıdır. Siz o cürdən ki, yüzdə olanlar vermişsiniz. Bizim bağlarımız gedib özünü tanrı toplantı atırlar ki, bizim dilmiş şeylərimiz görürüzdür. Bu sağlasınlar. Yəni biz günələr kimi bir görüşlər içərisində başlaşaq gəlirik. Bizim düşünlərim olan sayəsində, bizim
onların sayesinde üzümüzü almayacağız. Yani bizim gelenlerimiz olan gelenlerin karşısında yaşayacak. Yani insan tanımını seçmeyi kolayca bir tanım verirler. Herkes bu sözümüzün ve serbestimizin sahibi olan. Bugün şu anda sözümüzün ve sahibi, mahkemet ve serbestimizin sahibi olan sınıflar. Ben ne derse bu cür sizin aranızda yaptım. Hemşe öz, ben tanımlar bir gönlükte sevgiyle sahibi insanım. Eğer ben bu cür sahibi insanım. Çünkü ben sade, halkın içinden, gayretin içinden çıkmışam. Biz de Milli TV olarak öz növbəmizdə 1 sentyabrda kesiləcək növbədən kənar parlament seçkilərində Gözəl Gələcək Bizimlə Gələcək şüarı altında millət vəkilliyinə namizəd olan Anar Hüseynova uğurlar arzulayırıq.